1828-ci il fevralın 10-da bağlanan Türkmənçay müqaviləsinə əsasən Azərbaycan ərazisi iki hissəyə bölünüb. 1840-cı il islahatından sonra Şimali Azərbaycanın 7000 kvadrat kilometrlik ərazisi Dağıstan vilayətinə birləşdirilib. 9000 kvadrat kilometrlik ərazisi isə Ermənistana verilib. Borçalı, Qarayazı və Zəngəzur kimi bölgələrimiz Ermənistan və Gürcüstana birləşdirilib. 1992-ci ildən başlayaraq Dağlıq Qarabağ və Qarabağ ətrafı rayonlarımız işğal olunub. Bütöv Azərbaycana gedən yol bizdən, Günaz TV-dən başlayır. Hər vaxtınız xeyir əziz seyircilər. Günə Azərbaycan televiziyasının həftə sonu proqramında biz dünyada, bölgədə, o cümlədən Günə Azərbaycanda baş verən önəmli hadisələri analiz edirik. 2012-ci il Novruz bayramında beləcə yola saldıq. Ancaq sülh bayramı olan bu günlərdə də dünyada və bölgəmizdə qanlı hadisələr yenə də davam edirdi. Gərginlik azalmırdı. Suriyada yenə də qan tökülür. PKK terrorçuları Türkiyədə qanlı əməliyyatlarına ara vermirlər. Fransada isə bir terrorçu Al-Qaida adına 7 nəfəri qətlə yetirdi. Əziz seyircilər, martın 24-də Dağlıq Qarabağ münaqişəsinin həlli ilə məşğul olmağa qarşısına məqsəd qoyan ATƏT-in Minsk qrupunun yaradılmasına 20 il keçir və biz də qərara gəldik ki, bu mövzunu bugünkü proqramımızda müzakirə edək. Qonağımız politoloq Natiq Millidir. Natiq bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Natiq bəy, 20 il keçib, yəni qısaca nəzər salsaq, hansı nəticələrdən danışmaq olar Minsk qrupunun, əgər əlbəttə ki, bu nəticələr varsa? Aşığı bu məsələdə biraz daha səmimi olsaq, demək olar ki, heç bir müsbət nəticə ortada yoxdur. Və mən düşünürəm ki, olması da mümkün deyil, çünki bu məsələ bilavasitə ATƏT-in Minsk qrupunun fəlsəfəsində yer alıb. Bilirsiniz ki, problemin çözümü ilə bağlı konkret prinsiplər var və bu prinsiplər ərazi bütövlüyü və haqların öz müqəddəratının təyin etmə prinsipləridir ki, bu da daban-dabana bir-birinə zid prinsiplərdir. Yəni, bu cür prinsipləri yaxınlaşdırmaq və hansısa ciddi mənada güzəşlər yolu ilə problemin həllini yaxınlaşdırmaq mənə elə gəlir ki, elə çözümsüzlüyün kökündə duran əsas faktordur. Çünki fikir verirsinizsə, bu 20 il nəticəsində ATƏT-in Minsk qrupu Dağlıq Qarabağ ətrafındakı 7 rayondan hətta birini belə azad etməyə gücü çatmayıbsa, hansı nəticədən, xüsusilə müsbət nəticədən danışmaq olar. Digər tərəfdən bu bütövlükdə prosesin həlli yönündə bir ədalətli yanaşma da yoxdur. Yəni bir növ ədalətli yanaşmaya adekvat addımlar atılmır. Fikir verirsinizsə, Rusiya Gürcüstanın Cənubi Osetiya və Abxaziyanı işğal etməklə bu qurumları müstəqil subyekt olaraq tanıdı. Ancaq buna baxmayaraq, bütün dünya bu çözümün həlli yönündə yalnız və yalnız bir prinsipdən irəli olaraq çıxış edirlər və bildirirlər ki, yalnız Gürcüstanın ərazi bütövlüyü və suverenliyi çərçivəsində bu problem həll olunmalıdır. Doğrudur, o problemin həllində də hələlik müsbət bir yöndə hansısa ciddi mənada nələrsə görsənmir, ancaq bütün mənada 10 illərlə olmuş olsa belə, Gürcüstanın ərazi bütövlüyü və suverenliyi məsələsi ən azından söhbət predmeti deyil. Ancaq bugün Azərbaycandan bilirsiniz ki, 7 rayonun boşaldılması müqabilində Dağlıq Qarabağ ərazisində referendumun keçirilməsindən söhbət gedir. Bu da açığı cavabı əvvəlcədən bəlli olan bir sualdır. Çünki separat ermənilərin referendumda Azərbaycanın xeyrinə səs verəcəyi qətiyyən gözlənilən deyil. Özü nə qədər Azərbaycanlı qaçqın Dağlıq Qarabağa qayıtsa da nisbət yenə də ermənilərin xeyrinə olacaq və sizin də doğru qeyd etdiyiniz istənilən səs vermədə onların necə səs verəcəyi bizə əvvəlcədən bəllidir.
Təbii ki, sadəcə bu prosesi zamana buraxmaq istəyirlər. Ancaq mənə elə gəlir ki, bunun özü də çözüm yolu deyil. Çünki fikir verirsinizsə, bu günləri Azərbaycan və Ermənistandan dünya güclərinin konkret istəkləri var və bu istəklərin əsas fonunda da görsənən odur ki, bu problem hərbi yolla həll edilə bilməz. Bu qətiyyən indiki şəraitdə Azərbaycanın mənafeyinə uyğun bir söhbət deyil. Çünki bilirsiniz ki, indiki şəraitdə bu bəyanatı verməklə və digər tərəfdən status quo-nun qalmasının qeyri-mümkünlüyünü vurğulamaqla əslində yenidən ortaya bir çözümsüzlük gətirirlər. Əgər status quo həqiqətən də dəyişməlidirsə, deməli bu addımı Ermənistan atmalıdır. İlkin addım olaraq təbii ki, Dağlıq Qarabağ ətrafı bu buffer zona deyilən ərazilər, yəni işğal olunmuş ərazilər, rayonlar bir-bir azad olunmalıdır. Bugün Ermənistan buna hazırdırmı? Qətiyyən hazır deyil. Digər tərəfdən təkcə erməni cəmiyyəti deyil, Ermənistanda hakimiyyətdə olan Qarabağ klanı da bu prosesə hazır deyil. Çünki bu cür ciddi güzəşlərə gedə biləcək qədər Sarkisyan hakimiyyəti güclü deyil. Həm daxildə, həm də xaricdə güclü deyil. Digər... Özə həm də nə daxildən təzyiq var, nə də xaricdən təzyiq var Sarkisyanın. Və əsas məsələlərdən biri də budur ki, bəli, bu güc mərkəzləri nədənsə Ermənistanın bu addıma getməsi üçün Ermənistana ciddi yöndə heç bir təzyiq etmək fikrində deyirlər. Bu 20 ildə biz o təzyiqləri də müşahidə etmədik. Natib bəy, burada bir maraqlı məqam nədən ibarət? Biz bu 20 il iki hissəyə bölsək, birinci 10 ildə sanki Azərbaycanın, Azərbaycan hakimiyyətinin müəyyən ümidləri var idi Minsk qrupuna. Mənim yadımdadır, 96-cı ildə ATƏT-in Lissabonda bir zirvə toplantısı keçirilmişdi. Üç maddəli ATƏT sədri adından heç nə ifadə etməyən bir bəyanatı var idi, münaqişənin həlli ilə bağlı. O zaman Azərbaycan hakimiyyəti çox inandı o bəyanatda, amma reallıqda göründü ki, o bəyanat işləmədi. Və Minsk qrupunun fəaliyyətinə də diqqət etsə, birinci 10 illikdə müəyyən planlar da ortaya qoydu. Əvvəlcə mərhələli həll planı o müəyyən qədər Azərbaycanın maraqlarına uyğun idi, amma Ermənistanın maraqlarına uyğun olmadığından qəbul olunmadı. Hətta orada çevriliş də baş verdi Ermənistanda. Sonra paket həll planı ortaya atıldı ki, ümumiyyətlə bizim maraqlarımıza ziddi, bu dəfə biz qəbul etmədik. Ümumi dövlət prinsipi ki, sanki Azərbaycan dırnaqarası Dağlıq Qarabağından respublikasına birgə bir dövlət yaratmalıdır. Yəni, ümidlər var, amma 2000-ci ildən sonraki indiki dövrə baxsaq, artıq hamıya bəllidir ki, bu problemi həll etmək Minsk qrupunun əlində deyil. Siz bu fikirləri bölüşürsünüzmü? Açığı mən əvvəl də bu gündə və təbii ki, inşallah sabah da o fikirdə qalacam ki, Minsk qrupu bu məsələnin çözümü üçün əsas format deyil. Çünki bilirsiniz ki, ATƏT-də təzyiq mexanizmləri yoxdur. Bəli, bəli. Belə olduğu təqdirdə ATƏT yalnız öz vasitəçilik missiyasını yerinə yetirir və digər tərəfdən ATƏT-in Minsk qrupunun formatına diqqət edirsinizsə, burada da mənə elə gəlir ki, tərəfsizlik prinsipi pozulub. Ən azından Fransanın yaxınlardakı davranışı göstərdi ki, Fransa qətiyyən tərəfdir. Tərəfsiz deyil, tərəfdir və Ermənistandan yanadır. Digər tərəfdən, bugün Rusiya qətiyyən tərəfsiz elan oluna bilməz. Bilirsiniz ki, Ermənistan bütün zamanlarda Ermənistandan yana olub və Ermənistan bugün də həqiqətən də sözün əsl mənasında Rusiyanın forpostu olaraq fəaliyyət göstərir. O ki, qaldı Amerika Birləşmiş Ştatlarına. Bugün Amerika Birləşmiş Ştatları üçün Dağlıq Qarabağ problemi prioritet deyil və yaxın 10 il üçündə bunun prioritet olub-olmaması məsələsi hələ bir mənalı ABŞ-ın özünün xarici siyasətində həll olunmayıb. Belə olduğu təqdirdə problemin ATƏT-in Minsk qrupu çərçivəsində həllini necə düşünmək olar? Mən o baxımdan deyirəm ki, dünən verilən bəyanat, yəni bu ATƏT-in Minsk qrup həmsədrlərinin və Xarici İşlər Nazirlərinin verdiyi bəyanat qətiyyən prosesə adekvat deyil. Sadəcə
bu ölkələrin geosiyasi maraqlarının təmini baxımından verilmiş bir bəyanatdır. Çünki status quo-nun hərbi münaqişələr çərçivəsində pozulması bunların maraqlarına uyğun deyil. Çünki bilirsiniz ki, Rusiyanın, Fransanın, eyni zamanda Amerika Birləşmiş Ştatlarının Azərbaycanda, xüsusilə regionda geosiyasi və geoiqtisadi maraqları var və hərbi münaqişə olduğu təqdirdə bu maraqların ciddi zərbə alacağını düşünürlər. O baxımdan hesab edirlər ki, hərbi münaqişəyə qətiyyən yol verilmək olmaz. Hərbi münaqişənin olmadığı təqdirdə də mənə elə gəlir ki, status quo-nun dəyişməsi mümkün deyil. Çünki Ermənistana ciddi mənada təzyiq olmadığı təqdirdə Ermənistanın geri çəkiləcəyi və 7 rayonu boşaldacağı qətiyyən ağla batan deyil. Siz həmsədr dövlətlərin, Amerika Birləşmiş Ştatları, Fransa və Rusiyanın münaqişənin həlli ilə bağlı bu maraqlarını doğrun izah etdiniz, görüntünü yaratdınız. Əsas Fransadan danışılır. Fransada bu məlum erməni pərəst qanun gündəmə gələndə Türkiyə ictimaiyyətində də Azərbaycan ictimaiyyətində bu məsələ qaldırıldı ki, Fransanın biz həmsədrindən imtina etməliyik. Amma sonda Fransanın Konstitusiya Məhkəməsi, Konstitusiya Şurası həmin o qanunu qəbul etmədi, təsdiq etmədi və indi Fransanın həmsədrindən geri çalması məsələsi o qədər də aktual deyil. Amma mən düşünürəm ki, indi Fransada prezident seçkilərdir. Hələ bilmək olmaz ki, bu seçkilərdən sonra bu məsələ yenə gündəmə gələcək ya yox, həmin o qanun layihəsi. Bu baxımdan bəzən Fransanın yerinə alternativ qurum və dövlətlərin adı çəkilir. Mən daha çox 1 qurum və 2 dövlət haqqında işitmişəm. Bir Avropa Birliyidir ki, Fransanı əvəz edə bilər. Bir Almaniyadır, bir də Türkiyədir. Siz bu üçündən hansının imkanlarını real sayırsınız ki, Fransanı əvəz edə bilər? Həm də onu nəzərə alaq ki, bu həftə Avropa Parlamentinin Xarici Əlaqələr Komissiyası bir sənəd qəbul edib ki, o sənədə görə Avropa Birliyi Fransanı əvəz etməlidir və bir aydan sonra yəqin ki, bu sənəd Avropa Parlamentinin səs verməsindən çıxarıla biləcək. Yəni, yekun olaraq Türkiyə, Almanya, Avropa Birliği. Sizcə hansının Fransanın dəyişmə imkanları daha realdır? Açığı bundan ötürü mənə elə gəlir ki, ilkin olaraq Azərbaycan hakimiyyəti ortaya siyasi iradə qoymalıdır və Fransanın həmsədrliyinin dəyişilməsi yönündə konkret istəklər iradə ortaya qoyulmalıdır. Və təbii ki, bu qoyulduğu təqdirdə daha uyğun və Fransanın da özünün və eyni zamanda Avropa Birliyinə qəbul olunan digər dövlətlərinin də qəbul edə biləcəyi model məhz Avropa Birliyi modelidir. Bunun müsbət tərəfləri də var. Çünki bilirsiniz ki, artıq Azərbaycan artıq Şərqi Avropa ölkəsi olaraq tanındı. Tək Azərbaycan yox, bütövlükdə Cənubi Qafqaz ölkələri artıq Şərqi Avropa ölkəsi sayılır və bu Cənubi Qafqaz ölkələri artıq Avropa ailəsinə daxil olursa, Avropa Birliyinin hədəfində burada olan bütün münaqişələrin çözümü yönündə eyni zamanda problemlərin əridilməsini bir strateji olaraq qəbul edib. Təbii ki, bu hərbi münaqişələr yolu ilə deyil, tədricən iqtisadi rışaqlar vasitəsilə və müəyyən ciddi maliyyə proqramları nəticəsində mənə elə gəlir ki, prosesi stimullaşdırmaq və tədricən prosesin, problemin həllini yaxınlaşdırmaq istəyirlər. Mənə elə gəlir ki, bu yöndə Avropa Birliyinin təsir mexanizmləri Fransadan qat-qat çoxdur. Çünki bugün Fransadan fərqli olaraq Avropa Birliyi fikir verirsinizsə, Cənubi Qafqazı başqa-başqa ölkələrə deyil, bir bütün olaraq qəbul edir və zaman-zaman Saakaşvilinin də bu cür modellə çıxış etməsi və bütöv Qafqaz projesini tez-tez gündəmə gətirməsi də mənə elə gəlir ki, Saakaşviliyə məhz Avropa Birliyi tərəfindən ötürülmüş bir növ pas kimi dəyərləndirirəm. Mənə elə gəlir ki, bu bütövlükdə Cənubi Qafqaz regionunun təhlükəsizliyi baxımından, eyni zamanda həm də Azərbaycanın milli və dövlət mənafeyinə uyğun bir modeldir. Çünki həqiqətən də Avropa Birliyinə ciddi inteqrasiya nəticəsində Azərbaycanın gələcək iqtisadi, siyasi yöndə inkişafının təminatı bərbaşdandan qurulmuş olardı və bu bəzi çox ciddi mənada perspektivlər
Azərbaycana vədidir. Digər tərəfdən Dağlıq Qarabağ probleminin həllində də Avropanın, Avropa Birliyinin təsir rıçaqları daha güclü olduğu üçün, eyni zamanda Avropa Birliyinin tərəfsiz olduğu üçün hesab edirəm ki, burada ən uyğun model Avropa Birliyi modelidir və Avropa Birliyi məsələsini ortalığa gətirməklə mənə elə gəlir ki, əgər Azərbaycan hakimiyyəti də müəyyən mənada nədənsə ehtiyat edirsə, hər hansı bir ölkəni ortalığa qoymaqdansa, bütövlükdə Avropa Birliyini bir vahid iqtisadi siyasi məkan kimi əvəzlənmə olaraq ortalığa atılması mənə elə gəlir ki, o qədər də inciklik yaratmazdı. Ona görə də mən hesab edirəm ki, bu prosesin ciddi mənada yer alması və gələcəkdə Fransanın Avropa Birliyi ilə əvəzlənməsi bizim mənafiyimizə uyğun olardı. Bir ara sıra Birləşmiş Millətlər Təşkilatının adını da xatırlayırlar ki, yəni doğrudur, indi Birləşmiş Millətlər Təşkilatının Qarabağ münaqişəsinə bağlı 4 qətnaməsi var və o qətnamələr yerinə yetirilmir. Amma belə bir fikirlər səslənir. Bəlkə ATƏT səviyyəsində bu münaqişəni həll etmək mümkün deyilsə, biz bunu BMT səviyyəsinə çıxaraq, ara-sıra Azərbaycan hakimiyyətdə hansısa sənədlərin müzakirəsini istəyir BMT-də müzakirəyə çıxarsın. Amma bütövlükdə biz ATƏT-dən imtina edib bu 20 ilin nəticəsi olaraq BMT-yə üst tuta bilərik və üst tutsaq bu real nəticələrə gətirib çıxara bilərmi münaqişənin həllində? Çox gözəl sualdır. Mənə elə gəlir ki, bütün problemlər də məhz məsələnin bu cür qoyuluşundadır. Yəni, bugün problem formatda deyil. İnandırıram sizi, ATƏT-in Minsk qrupu yenidən öz mandatını BMT-yə təhvil versə və problem BMT səviyyəsində yenidən həll yönündə müzakirəyə çıxarılsa və bir neçə qətnamə qəbul olunsa belə, problemin həll olunması mümkün olmayacaq. Çünki siz dediyiniz kimi ortada konkret 4 qətnamə var və bu qətnamədə təbii ki, bir mənalı olaraq erməni qoşunlarını Dağlıq Qarabağdan çıxarılmasını özündə ehtiva eləyir. Ancaq deməli, problem burada deyil. Problem Rusiyadadır. Bugün problemin həllində moderator rolunda Rusiya çıxış edir. Bir ara Medvedev dönəmində fikir verdinizsə, problemin həlli yönündə bəzi hətta müsbət yöndə işartılar oldu. Nədən? Çünki Medvedev təfəkküründə Ermənistanla Azərbaycana yanaşma tərzində bir Putin dönəmindən fərqlilik vardı. Medvedev hesab edirdi ki, Azərbaycan regionda əsas ölkədir və bugün Ermənistanın xatirinə Azərbaycanı qətiyyən narazı salmaq və yaxud itirmək olmaz. O baxımdan da mənə elə gəlir ki, Medvedevin xarici siyasətində bir balanslaşdırma siyasəti vardı və bir növ məhz Medvedevin dönəmində fikir verdinizsə, Azərbaycana çox ciddi müdafiə silahı olan S-300 raketləri hətta Ermənistanın etirazına rəğmən satıldı və məhz həmin dönəmlərdə fikir verirsinizsə, Ermənistanın siyasi çevrələrində Rusiya Ermənistanı satdı deyə böyük hayqırtılar var idi. Ancaq bugün artıq Medvedev dönəmi bitdi və yenidən Putin dönəmi başlayır və Putin təfəkküründə Ermənistan sözün əsl mənasında bugün də regionda dağıdıcı ünsur olaraq Rusiyaya lazımdır və ona görə də Ermənistan siyasi faktor olaraq bugün də aktivdir və bu yaxın 10 illərdə də bunun aktiv olacağını düşünürəm və belə olduğu təqdirdə mən düşünmürəm ki, Putin dönəmi məhz Dağlıq Qarabağ problemində hansısa müsbət yöndə addımlar atmağa hazır olacaq. Çünki bugün sözdə müəyyən bəyanatlar verilsə də və bildirilsə də ki, status quo-nun dəyişməsi vacibdir. Mənə elə gəlir ki, Rusiya dövləti bugün status quo-nun dəyişməsini istəmir. Çünki status quo-nun dəyişdiyi təqdirdə bugün Putin təfəkkürü hesab edir ki, Cənubi Qafqaz bütövlükdə Rusiyanın təsir dairəsindən çıxacaq. Çünki problemin olmadığı təqdirdə artıq Rusiyanın nəzarət və təsirləri getdikcə həm Ermənistana, həm də Azərbaycana azalacaq. Digər tərəfdən nəzərə almaq lazımdır ki, bugün Sarkisyan bir mənalı Rusiyaya baxmır.
Bugün Sarkisyan'ın bir neçə qibləsi var. Fikir verirsinizsə, həm Rusiyadan yana danışırsa, yəni bir növ öz təhlükəsizliyini Rusiyadan yana qurursa, digər tərəfdən onların qibləsi qərbə tərəfdir. Çünki o Ermənistanın gələcəyini Rusiya ilə görmür. Bu baxımdan o ikili oynayır. Bu onun ikili oynadığını da Putin çox gözəl bilir. Və sizin dediyiniz kimi də bu məsələni bu yaxınlarda siz də qaldırmışdınız və sizin açıqlamanızda da mən bunları gördüm ki, keçmiş prezident Robert Koçaryanla Putin'in məxfi bir görüşü oldu. Mənə elə gəlir ki, bu görüşləri də məhz Sarkisyana olan inamın olmaması ilə dəyərləndirmək lazımdır və gələcəyə yönəlik mənə elə gəlir ki, hansısa planlar artıq Putinin kafasında cızılır. Yəni o baxımdan hesab edirəm ki, bu problemin həllinin həll olunmamasının kökündə Rusiya faktoru durur və bugün Qərb dünyası, başda da Amerika Birləşmiş Ştatları olmaqla Rusiyanın qarşısında durmaq marağında deyillər. Çünki Amerika Birləşmiş Ştatlarının bugün prioriteti nə Cənubi Qafqaz, nə Dağlıq Qarabağ deyil. Bilirsiniz ki, bugünləri Amerika Birləşmiş Ştatlarının həll etmək istədiyi bir çox ciddi problemlər var. O problemlərdən biri yaxın şərqdə olduğu kimi, digəri İran məsələsi və ondan da ciddi məsələsi, məsələ Çin məsələsidir. Digər tərəfdən nəzər almaq lazımdır ki, bugün Əfqanistan məsələsi də bir böyük loxma olaraq Amerika Birləşmiş Ştatlarının boğazında qalıb. O baxımdan bu boyda çözümsüzlüyün və problemin içərisində Amerika Birləşmiş Ştatları bir mənalı olaraq öz enerjisini Dağlıq Qarabağ probleminin həllinə yönəldəcək deyil və yaxın müddət üçün də mən bunu görmürəm. O baxımdan fikir verirsinizsə, problemin həllində hələ də Rusiyanın moderatorluğu Qərb tərəfindən tanınır və bu tanındıqca da mənə elə gəlir ki, problemin çözümü bir həll olunmaz cığıra girir və bunun geriyə dönüşünü mən görmürəm. Mən o baxımdan hesab edirəm ki, artıq problemə dinamika gətirmək zamanıdır. Bu problemə dinamika gətirmək yalnız Azərbaycanın siyasi iradəsindən asılıdır. Bundan ötürü də bir neçə modellər və bir neçə addımlar var ki, bunu da əgər istəyərsinizsə, söhbətinizə açıq mən sizin Rusiyanın baxışlarına bağlı fikirlərinizi paylaşıram. Yəni, həqiqətən, ola bilsin ki, Rusiyanın hazırki prezidenti Medvedevin müəyyən xoş niyyətləri ola bilərdi ki, münaqişəni həll etsin. Amma 10 görüş təşkil olundu Medvedevin vasitəsilə və real nəticə olmadı və indi də Putin gəlir. Siz də doğru qeyd etdiniz. Əgər Putin xoş niyyəti olsa, elə 8 il prezident olmuşdu. O xoş niyyətini həmin o 8 illik dövrdə göstərə bilər. Sadəcə mən bir şey anlamıram. Bizim bəzi Azərbaycan rəsmiləri yenə də Putinə müəyyən ümidlər bağlayır. Doğrudur, bu bir diplomatik gediş də ola bilər. İndidən Putinlə təmasları qurmaq istəyirlər. Amma hər halda siz qeyd edirsiniz ki, Rusiyanın moderatorluğu davam etdiyi sürəcdə münaqişənin həlli mümkün deyil. Yəni biz o siz ki modellər deyiz, mən sizə onu bir qədər xırdalayaq. Bu moderatorluğun qurtulmaq üçün və həmin o modellər necə olmalıdır? Azərbaycan özündən nə asılıdır ki, biz Rusiya münaqişənin həllindəki inhisarçılığından qurtula bilək? Bunun üçün birinci növbədə Azərbaycan öz təhlükəsizlik sistemini sözün əsl mənasında formalaşdırmalıdır və hansı güclə öz təhlükəsizlik sistemini görürsə, bunu bir mənalı təsbit və bəyan etməlidir. Yəni, bir növ kurs, bir mənalı bəlli olmalıdır. O baxımdan mən hesab edirəm ki, Azərbaycan Türkiyə ilə arasında olan problemləri həll etməli və sözün əsl mənasında, yəni görüntü xarakterli deyil, Türkiyə ilə çox ciddi inteqrasiya yolu ilə hərbi yöndə öz qüdrətini artırmaqla NATO-ya tədricən, yəni Avroatlantik məkana inteqrasiyasını gücləndirməlidir. Yəni bu təhlükəsizlik sistemini qurmadan mənə elə gəlir ki, arxasını Rusiyaya çevirmək qətiyyən doğru olmazdır. Ancaq bugün Azərbaycan hansı siyasəti yeridir? Göründüyü kimi, yəni bəyan edildiyi kimi ki, balanslaşdırılmış bir siyasət yürüdürür və bu cür siyasət çərçivəsində mənə elə gəlir ki, Dağlıq Qarabağ probleminin həlli yoxdur. Heç cür mümkün də deyil. Çünki Azərbaycan öz təhlükəsizlik sistemini həll edəndən sonra
çox ciddi addımlar atmağa başlayacaq ki, bunda da bir növ dayanıqlı bir model qurmaq lazımdır ki, onu da yenə də deyirəm, Azərbaycanın siyasi qərarlarından və iradəsindən asılı olacaq. Bugün o sistem qurulmuş olsaydı, Azərbaycanın ilkin olaraq ata biləcəyi addım Azərbaycanın rəsmi surətdə Ermənistanı işğalçı dövlət kimi tanıması olardı. Tanıyıb mı? Tanımayıb. Çünki Azərbaycan niyə tanımayıb? Təbii ki, bunu biz diplomatik olaraq anlayırıq. Çünki tanıdığı təqdirdə bilirsiniz ki, artıq Azərbaycan Ermənistanla sülh masasına oturmalı deyil. O baxımdan Azərbaycan hələ də qapını açıq qoyur. Ancaq 20 il ərzində bu açıq qapıda hər hansı bir problem yönündə ciddi addımlar atılmayıbsa, mənə elə gəlir ki, indən sonraki 20 ildə də bu cür davranışlarla hansısa addımlar atılmayacaq. Ancaq Ermənistan işğalçı bir dövlət kimi tanındığı təqdirdə bütün danışıqlar dayanır. Azərbaycan bütün hüquqi sənədləri toplayaraq Beynəlxalq Cinayət Məhkəməsinə Ermənistanı verir. Bu cür modellər var. Bilirsiniz ki, 2-ci Dünya Müharibəsindən sonra Nürnberg prosesi və digər beynəlxalq məhkəmələr olub ki, bu cür yəni presidentlər var. Azərbaycan artıq bu yöndə ciddi addımlar atmalıdır və məhz bu cür addımlardan sonra mənə elə gəlir ki, artıq ATƏT-in Minsk qrupunda qəbul olunan prinsiplərdən imtina oluna bilər. Yəni, xalqların öz müqəddəratını təyin etmə hüququ bir növ dolayı yolunan Dağlıq Qarabağa suverenlik və yaxud Ermənistanın Dağlıq Qarabağ üstündəki suverenliyini tanımağa bərabər bir prezident yarada bilər. Bu günləri bilirsiniz ki, o suverenlik yoxdur və ola da bilməz. Ancaq gəlin baxaq görək Dağlıq Qarabağın özündə Azərbaycanın suverenliyi varmı? Sözün əsl mənasında yoxdur. Niyə? Çünki Azərbaycanın hüquqi sistemində bütün hüquqi qanunları, eyni zamanda idarə etmə formatı Dağlıq Qarabağda işləyirmi? İşləmir. Deməli, bu suverenliyi təsbit etmək lazımdır. Bunu necə etmək olar? Yalnız beynəlxalq hüququn imkan verdiyi imkanlar çərçivəsində. Ancaq bu yöndə çox təəssüf ki, heç bir addım atılmayıb və biz bütövlükdə hər şeyimizi ATƏT-in Minsk qrupunun atacağı addımlara bağlamışıq. ATƏT-in Minsk qrupunun ata biləcəyi addımlar da bizim üçün bu 20 il çərçivəsində bəlli oldu. Yəni, mənə elə gəlir ki, bir növ bu cür vəziyyət yaratmaqla bütün dünya güclərini ciddi qərarlar qəbul etmək səviyyəsinə gətirə bilər. Məncə bundan sonra prosesə dinamika gələ bilər. Sözün əsl mənasında dinamika yalnız Azərbaycanın ciddi və gözlənilməz addımları nəticəsində mümkün ola bilər. Ancaq belə danışıqlar formatı ilə mənə elə gəlir ki, əgər bugün biz bugünkü status quo ilə sözdə razı olmasaq da, əməldə sözün əsl mənasında razılaşmış kimi görünürük. Amerika Birləşmiş Ştatlarını və yaxud da ki, Fransanı niyə narahat etməlidir ki, Dağlıq Qarabağ problemində status quo dəyişməlidir. Əslində, dolayı yoluna status quo-nun dəyişməməsi onlara da sərf edir. Çünki bilirsiniz ki, onların regionda, bütövlükdə Xəzər hövzəsində çox ciddi iqtisadi maraqları var və stabillik olduğu təqdirdə mənə elə gəlir ki, status quo-nun qalması bir növ onlara da sərf edir. Sadəcə mənə elə gəlir ki, beynəlxalq ictimaiyyətin gözündə bir növ sülh tərəfdarı və problemin həlli yönündə güya çırmanmış kimi özlərini göstərmək mənə elə gəlir ki, görüntüdən ibarətdir. Azərbaycan da buna razı olmamalıdır. O baxımdan Azərbaycanın sözünü dünyada bir mənalı hayqıra biləcək yeganə dövlət olan Türkiyə ilə ciddi sözün əsl mənasında inteqrasiya olmalıdır və vahid ciddi hərbi bir güc halına gəlməlidir. Bəli, halına gəlməlidir ki, Azərbaycan öz təhlükəsizlik sistemini qursun. Mən elə gəlir ki, bundan sonra lazım olanlar öz başına gəlməyə davam edəcək. Siz, Natıb bəy, yəni strateji bir mənzərəni yaratdınız. Amma bəzən bizim sadə insanlar məsələlərə lokal yanaşmağa da xoşlayırlar. Yəni, bu il nə baş verəcək, gələn nə baş verəcək və belə fikirlər də var ki, əslində bu ilin artıq neçə ayını keçmişik, 4-cü ayına qədəm qoyuruq. Ortada bir şey yoxdur. May ayında Bakıda Eurovision musiqi yarışması. Deməli, Azərbaycan sakitliyi də maraqlı olmalı ki, bir problem olmasın. Bu il real irəliləyiş olmazsa, gələn də həm Azərbaycanda, həm də Ermənistanda prezident seçkiləridir. Yəni,
belə bir halda biz gələndə belə əldən vermiş olacağıq. Çünki heç kim, heç bir siyasətçi belə bir prezident seçkiləri ərəfəsində riskli bir addıma getməz. Təbii ki, açığı Medvedev dönəmində ona yaxın görüş oldu və bu görüşlər nəticəsində təbii ki, ciddi mənada heç bir irəliləyiş olmadı və olası da mümkün deyildi. Ən azından ona görə ki, Putin buna imkan verməzdi. Çünki əgər problem həll olunacaqsa, Putin dönəmində həll oluna bilər. Ancaq Putinin də bunda ciddi surətdə maraqlı olmasını mən qətiyyən düşünmürəm və gözləmirəm. Eyni zamanda intensiv olaraq hər iki ölkənin prezidentlərinin Medvedev dönəmində olduğu kimi görüşəcəyinə də mən o qədər inanmıram. Sadəcə Yəni, deyirsiniz, Putin Medvedev qədər vaxt itkisinə yol verməz. Vaxt itkisinə yol verməz. Digər tərəfdən mənə elə gəlir ki, artıq Rusiyanın özündə bir cəmiyyətdə çox ciddi bir proseslər gedir və sözün əsl mənasında Rusiyada Putin rejiminin əleyhinə ciddi bir elektorat orta sinif formalaşmaqdadır və bu, mənə elə gəlir ki, getdikcə artan xətlə inkişaf edəcək və Putin üçün mənə elə gəlir ki, yaxın illərdə çox ciddi problemlər yaradacaq. Bütün bunların fonunda nəzərə almaq lazımdır ki, bu cür dirçəlişi bugün Putin hakimiyyəti, eyni zamanda Putin öz çıxışlarında da bildirdi ki, bu cür dirçəlişin arxasında məhz qərb dünyası, xüsusilə Amerika Birləşmiş Ştatları durur. Yəni, belə bu cür cəmiyyətdə qarşı durmaların olduğu təqdirdə mənə elə gəlir ki, qərblə, xüsusilə Amerika Birləşmiş Ştatları ilə Rusiya münasibətlərində bir gərginlik yaşamaqda davam edəcək. Digər tərəfdən Suriyadan sonra bir ciddi İran problemi var. İran problemində də mənə elə gəlir ki, ABŞ-la Rusiya qarşı durması və bir anlaşılmazlığı ortaya çıxacaq. Çünki İrandakı rejimin hakimiyyətdən devrilməsi indiki şəraitdə Rusiya hakimiyyətin qətiyyən mənafiyinə uyğun deyil. O baxımdan mən hesab edirəm ki, budur çözümsüzlük və anlaşılmazlığın fonunda Dağlıq Qarabağ problemi yönündə bu dünya güclərinin ortaq təsəvvürə gələ biləcəyini mən qətiyyən düşünmürəm. Digər tərəfdən siz dediyiniz kimi, təbii ki, 2012-ci ildə həm Fransada, eyni zamanda həm də Amerika Birləşmiş Ştatlarında prezident seçkiləridir. Gələn il Azərbaycanda və eyni zamanda Ermənistanda parlament və prezident seçkiləri olacaq. Və seçkilər olduğu təqdirdə təbii ki, dövlət başçıları, yəni hakim komanda ciddi güzəşlərə gedə biləcək qədər risklərə getməyəcəklər. O baxımdan hesab edirəm ki, bu proses dünyanın gündəmində aktiv olaraq 2014-dən sonra bir də gələcək. Ancaq ona qədər, mən yenə deyirəm, Azərbaycan çox ciddi surətdə düşünüb daşınmalıdır və strateji olaraq konkret proqramlar hazırlanmalıdır və bu proqramlarla yenə deyirəm, nə Rusiyadan, nə Qərb dünyasından yana deyil, qardaş Türkiyədən yana olan bir modeldir. Mənə elə gəlir ki, məhz bu yöndə sözün əsl mənasında səmimi olaraq ciddi addımlar atılarsa, birgə bu problemin çözümünə yaxınlaşmaq olar. Və fikir verirsinizsə, artıq Türkiyədə çox bir mənalı olaraq ATƏT-in Minsk qrupunun çox fəaliyyət, ciddi sərt tənqid edir və haqlı da tənqid edir. Türkiyənin naziri də Avropa məsələləri üzrə, Egemen Bağış da son APA agentliyinə müsahibəsində çox sərt şəkildə tənqid etmişdir. Əgər 20 ildə bu işi bacarmayıblarsa, ya kənara çəkilsinlər, başqaları, bacaranlar qoy bu işə girişsinlər. Bəli, görürlər ki, qlobal səviyyədə ciddi oyunlar gedir və bu oyunlar da təbii ki, Azərbaycanın başına hörülən oyunlardır. Və bu cür oyunlar çərçivəsində də problemin çözümü yoxdur. Ancaq nəzərə almaq lazımdır, getdikcə Qarabağdan Azərbaycan getdikcə uzaqlaşır. Eyni zamanda... Əslində, vaxt da bizim əleyhimizə işləyir. Tamamilə yeni bir nəsil yetişib. Qarabağdan heç ümumiyyətlə həm xəbəri, orada, həm burada. Eyni zamanda onun mənəvi yönlən heç hiss etməyən bir
gənclik yaranıb. Yəni bunlara Qarabağı bugün anlatmaq, sevdirmək mənə elə gəlir ki, əvvəlkilə nisbətdə daha çətin olur. Əslində ermənilərin xeyrinədir vaxtın uzanması, danışıqların uzanması bizim əleyhimizə. Ona görə biz sizin doğru qeyd etdiyiniz kimi biz fəal olmalıyıq. Bir məsələ də gündəmə daxil olub. Bu günlərdə mən Türkiyəli bir siyasi şəxslərdən birinə Facebookda yazışırdım. O belə bir sual qoydu ki, İranda mümkün savaş olarsa, İsrail və ya Amerika Birləşmiş Ştatları hava zərbələri endirərlərsə, Azərbaycan bu, onun fikrincə bu mümbit şəraitdən istifadə edərək Qarabağı geri qaytarmaq üçün hər hansı bir həmləyə başvura bilərmi? Mənim fikrim belə oldu ki, əslində bu çox riskli oyun olar. Çünki bəzən elə gələ bilər ki, diqqət yayınıb başqa tərəfə, İrana, biz burada istədiyimiz işi sakitcə görə bilərik. Amma mən tərsini düşünürəm ki, əksinə biz bu işə getsək, Rusiya və İran tərəfi daha çox maraqlı ola bilər ki, gərginliyi Azərbaycana inkişaf etdirsinlər. Sizin də bu barədə fikrinizi bilmək maraqlı olardı. Çox doğru buyurursunuz və sizinlə razıyam o fikirdə mən. Əvvəla nəzərə almaq lazımdır ki, əgər həqiqətən də İrana qarşı hərbi əməliyyatlar keçirilmiş olsa və bu proses başlasa, nəzərə almaq lazımdır ki, İran bu əhatə dairəsini genişləndirmək istəyəcək. Və bu əhatə dairəsi genişləndiyi təqdirdə əgər Azərbaycan ermənisi Dağlıq Qarabağdakı ermənilərə qarşı hərbi əməliyyatlara başlasa, bilin ki, bu bir mənalı olaraq İran eyni zamanda Rusiya çox ciddi təxribatlar edəcək və çalışacaq ki, yanğının miqyası region, eyni zamanda regionun xaricinə də sıçrasın ki, məhz Qərb bu prosesdən çəkinsin. O baxımdan mən hesab edirəm ki, bu çox təhlükəli və aldadıcı bir oyun olardı. İndiki şəraitdə qətiyyən buna getmək olmaz. İndiki şəraitdə əksinə bu prosesin qarşısını almaq, digər tərəfdən Azərbaycan bu proses başladığı təqdirdə artıq indidən öz təhlükəsizlik sistemini qurmalıdır. Əslində biz yaxın tarixdə də bunu gördük. 90-cı illərin əvvəllərində də savaş gedəndə Rusiya öz mənafeyinə uyğun savaşı istiqamətləndirməyə çalışırdı. İran da müəyyən rolu vardı. Tehranda hansısa bir sənəd imzalanırdı, sabahsız hansısa Azərbaycan rayonu işğal olunur. Yəni, biz bunu yaxın tarixdə də əslində görmüşük. Bu bizim üçün yeni bir şey deyil. Natiq bəy, maraqlı söhbətə görə sizə minnətdarını bildirirəm. Əziz seyircilər, yəni qonağımızın da qeyd etdiyi kimi əslində torpaqlarımızı işğaldan azad etmək üçün bizə ilk növbədə Azərbaycanın ciddi siyasi iradə lazımdır. Güclü ordu və korrupsiyadan uzaq güclü iqtisadiyyata da ehtiyacı var Azərbaycanın. Bu üçü bir arada olduqdan sonra mən düşünürəm ki, işğalçı özü Azərbaycanla hesablaşmaq məcburiyyətində qalacaq. Belə bir Azərbaycana nail olmaq arzusu ilə də sizinlə gələn verilişə qədər sağollaşıram. Sağ olun, əziz seyircilər.